Salam. Kimya deyim test toplusu 2019 1-ci hissədən. Amoniak, amonyum duzları alınması və xassələri test izahımıza davam edirik. Bundan əvvəlcə test izahlarında 100-cü suala qədər izahlar verilmişdi. 101-ci sualdan test izahımıza başlayırıq. Deməli, 1-ci sual 101-də hansı maddələr amoniakla qarşı təsirli olduqda sual olunur deyir. Amoniak yadda saxlayın, turşularla qarşı təsirli olduqda birləşmə reaksiyası baş verir, amonyum duzu alınır amma CO2 ilə reaksiyaya girdikdə amonyak karbamid və su alınır. Mis oksidlən reaksiyaya girdikdə də amonyak + Cu, Mis, N2 və su alınır. Yə ona görə də doğru cavab 3 və 4 olacaq. 102-ci sual. Bu gördüyünüz NH4 müsbət amonium ionudur. Azot donordu, bəli. Azot xeyr. Hidrogen akseptordur, hidrogen atomu donordu, xeyr. Ümumiyyətlə CO NH4 bir də H3. Bir də transkripsiyalarda donor akseptorla əlaqə olur və yadda saxlayın ki, burada oksigen varsa donordu, hidrogen varsa akseptordur. Məsələn bu formulda oksigen var, deməli donor oksigendir, karbon akseptor olacaq. Bu formulda oksigen yoxdur, hidrogen var, deməli hidrogen burda akseptordur, azot donor olacaq. Eyni də bu burda və burda dediyimiz şərtə də uyacaq. Amma bəzən kompleks ionlar olur ki, orada donor akseptor rabitə var. Sadəcə bizdən soruşmur ki, hansı donordur, hansı akseptordur. E, burada da Amma bunları soruşur və buna da qaydasını dedik sizə. 103 oxşarlıdır, 104. NH4OH reaksiyası üçün naşatır spirti parçalanır, bəli. Amonyum şorası, xeyr, amonyum şorası NH4NO3-dür. Azotun oksidləşmə dərəcəsi dəyişir. Baxın, azot NH4-dən NH3-ə keçəndə oksidləşmə dərəcəsi dəyişmir, valens isə 1 vahid azalır. Ümumiyyətlə azotun NH4 Nə olur olsun, NH4 nə olur olsun ardıcılca, yəni bütün amonium duzlarında NH4+ azot -3. Eləcə də amonyakta da və 4 valentlidir, amonyakta isə 3 valentlidir. Azotun oksidləşmə dərəcəsi dəyişir, səhvdir. Azotun oksidləşmə dərəcəsi dəyişmir, düzdür. Eynidir. Üzaltı amoniak konsentrasiyaya daxil olur, turşularla girir, əsasla girmir, turşu ilə, turşu ilə əsasla yox. Eyni sualdır. NH3 amonyak doğru münasibətləri müəyyən edin. Azot a sp3 hibrid vəziyyətindədir. Bəli. Qələvi reaksiyə daxil olur. Xeyr. Hibrid orbitalın 75% rabitəmələ gətirir. Deməli, amonyakda azot atomu sp3 hibrid vəziyyətindədir və yəni 4 hibrid orbitalı var, amma ki azot burada 3 rabitə yaratdığı üçün rabitələrin yaranmasında 3 hibrid orbitalını sərf edir. Bu da 3/4, yəni sərf elədiyi bölünsün olan bütün hibrid orbitaların sayına vurulsun 100-ə, 75% eləyəcək. HCl ilə reaksiya daxil olduqda hibrid orbitaların sayı artır? Xeyr. HCl ilə reaksiya daxil olduqda hibrid orbitaların sayı dəyişmir. 4 hibrid orbital var, 4-ü də qalır. Sadəcə olaraq sərf etdiyi hibrid orbitalların sayı artır. Yəni NH3-də rabitə əmələ gəlməyə 3ün sərf eləyirsə, NH4-də 4-ün də sərf eləyir. Yəni bu artış səhvdir. Doğru cavab 1 və 3 olacaq. 109. Amonyakın hansı maddələrlə əksinə alınmır da, donor-akseptor mexanizmi ilə yaranan kovalent rabitə var. Bu turşu və su ilə reaksiyadır. Yəni NH3-ün NH4-ə keçirsə, donor-akseptor mexanizmi yaranır. Bu da 1, 2 və 5 olacaq o eynisidir. 111-ci sual. Reaksiya məhsulları deyir. Kalsium xlorid alınır, su və NH3 alınır. Mis N2 sualınır. Deməli, amoniak bu reaksiya məhsulunda var, oksigen yoxdur, var, var, yoxdur. Sonra ee 112-ci sual. Hans reaksiyalarda azotun valensliyinin dəyişməsi doğru göstərilir? Bir də məni burda azot N2-yə gəlir, valensliyi dəyişmir. Burda NO-ya gəlir, valensliyi dəyişir. Burda NO başdır, burda N2-yə gəlir. T-ni Tkatla qarışdırdım. Tkat burda da NO alınır, valensliyi dəyiş. Burda dəyişmir ha. Yəni 2-yə gələndə dəyişmir, burda dəyişir. Burda NH4-a gəlir və burda da dəyişir. Deməli, 1-də dəyişmir deyir, düzdür? 2-də dəyişir deyir. Xeyr, dedi N2 alınır, yenə dəyişməməlidir. 3-də dəyişmirə plus qoyur. Amma 3-də dəyişir. Bu səftdə. 4-də isə dəyişirə plus qoyur. Bəli, 4-cü halda azotun valensliyi dəyişəcək. 113 də eyni şeydir. 114. Amonyum karbonatın parçalanmasından amonyak, su və karbonmonoksid alınır, karbon dioksid alınır. Deyir ki, x və y x y-dən biri amonyak, biri sudur, amma hansı amonyak, hansı su olduğunu bilmirik. Burdan bu münasibətə görə tapacağıq. Bu, münasib bu münasibətə görə. Omega 1 X-dakı hidrogen kütlə payıdır. Omega 2 y-dəki hidrogen kütlə payıdır və deyir omega 1 omega 2-dən böyükdür. İndi baxaq, hansında hidrogen kütlə payı daha böyük olar? Birincisi də amonyakda 3/17-dir. Suda 2/18-dir. Bu kəsrləri müqayisə eləsək, görərik ki, bu daha böyükdür. Və 1 > 2 dediyi üçün deməli X NH3-dür. Y-də sudur. X + H2O olan heç biri ondalıq şikilə reaksiya girməz. Y + xlor 2, bəli, su xlorla girər. E, X + amonyak misi çoxoksidlə girər, su misi çoxoksidlə girməz. Reaksiyağa gedər dediyi üçün 2 və 3 olacaq. Burda da yenə 2 böyüdü 1 deyirsə, deməli Y NH3, X sudur. X su qarışıq oksidlən girməz. Amoniak turşu ilə girər. Su oksigenlə girməz. Amonyak misi xoksidə girər. 116. Aha, görünməmiş. Eee, 100 litr amonyakın tam katalitik oksidləşməsinə neçə litr oksigen sərf olunur? Bunu yazaq. Sual 116 deməli NH3 + O2 katalitik oksidləşmədirsə NO və su alınır. Bunu necə əmsallaşdırmaq lazım olduğunu keçən video izahda göstərmişdim. Bu dəfə qısa deyəcəm. 100 litr amonyaka 100 litrə x litr lazımdır. Bunlar hər ikisi qazdır və litrdən verib litrlə soruşursa, əmsal nisbəti ilə yaza bilərəm. 4 litrə də 5 litr. Burada və yaxud istəyən 4 * 22.4-ə, 5 * 22.4 deyə bilərsiniz. E, 100-dən bu getsə 25, 25-i də buna vuranda 125 litr olacaq doğru cavab. 117 eynisidir. 118-i oxuyuram. Testi də bura gətirmirəm. Dir azot və hidrogen qarışığının reaksiya zamanı həcmin 3 litr azalması baş verir. Neçə litr hidrogen reaksiyaya daxil olar deyir. Tamam. N2 + 3H2 reaksiyamızı yazdıq. 2NH3 aldıq. 3 litr azotdan x litr deyirik hidrogen reaksiyaya girir. Bu reaksiyanı oxumağa çalışaq. Baxın, bunlar hər ikisi qazdır, əmsalların həcmindən əvəz eləyə bilərir. 1 litr azotla 3 litr hidrogen reaksiyaya girir. Yəni cəmi 4 litr qaz reaksiyaya girir və bu zaman 2 litr amoniak alınır. Bu o deməkdir ki, reaksiya tam baş versə, qaz qarışığı 4 litrdən 2 litrə gələrək həcmi 2 litr azalacaq. Deməli, indi məndən hidrogeni soruşurlar. Onda belə bir tənasüb qura bilərəm. X litr hidrogen reaksiyaya girdikdə 3 litr azalma baş verir. 3 litr hidrogen reaksiyaya girdikdə isə 2 litr azalma baş verəcək. Burdan da x = 4.5 litr cavabını alacağıq 118-də. 119 eynisidir. 120-ci suala baxaq. Yenə bir azalma, 10 litr qarışıq 6 litrə gəlib ilkin qaz qarışığında azotun həcm payını hesablayın. Bu tip sualları azalma və artmaya görə həll edə bilərsiz. İndi reaksiyadan reaksiyaya fərq var. Bəzi reaksiyalarda qaz qarışığının həcmi də artım, bəzilərində azalma olur. İlkin qaz qarışığında azotun həcm payını istəyir bizdə. Azotun həcm payı. Baxın, burada nə görürük? Görürük ki, 10 litr azot və hidrogen qarışığı reaksiya daxil olunub və 6 litr amonyak və azot qarışığı alıb. Demək ki, bu qarışıqda, ilkin qarışıqda azotun hamısı reaksiya sərf olunmayıb. Nə qədərsə artıq qal. Hidrogen isə tam sərf olunub. Çünki hidrogen tam sərf olunmasa idi son qarışıqda dəyərdi hidrogen də qalır. Məsələn, 125-ci suala baxın. Burdan görürük ki, hidrogen tam sərf olunmayıb, nə azot, nə hidrogen tam sərf olunmayıb. Çünki son qarışıqda azot da var, hidrogen də var. Amma burada isə, 120-də isə son qarışıqda sadəcə azot var. Deməli, hidrogen tam reaksiyaə girib. Onda yenə reaksiyanı yazıram. 120-ci sualda N2 + 3H2 2NH3 və qarışıq 10 litrdən 6 litrə gəlib. Deməli, şərtə görə 6 litr azalma var. Məndən də ilkin qarışıqdakı azotun həcm payını istəyir, amma mən burada hidrogenin reaksiya girəni tapacam. Niyə azotunu tapmıram? Çünki azot tam reaksiya girməyib. Əgər mən 6 litr azalmaya görə neçə litr azot olduğunu tapsam, reaksiya girdiyini tapsam, Yenidə 10 litrin içindəki azotu tapa bilmirəm, çünki azotdan artıq qalır. Mən sadəcə reaksiya sərf olan azotu tapıram. Yəni belə düşünün də, baxın, burada bir dərs üçün sxem qurun. İlkin qarışıq 10 litrdir. Bunun içində azot var və hidrogen var. Azotun da həcmi 2 hissəyə bölünür. Reaksiya sərf olan azot, artıq qalan azot. Amma hidrogendə nə var? Hamısı sərf olunur. Mən əgər bu 10 litrdəki hidrogeni tapsam, qalanı azotdur deyərəm. Daha bir reaksiyası nə qədər sərf olunub, nə qədər artıq qalıb kimi belə incəliklərə girməyəcəm. Sadəcə 10 litrin hidrogen hissəsini tapıram, qalan azotdur. Nə qədəri sərf olunub, nə qədəri artıq qalıb ilə işimiz olmayacaq. Niyə? Çünki onu bizdən istəmirlər. 6 litr azalmada x litr hidrogen reaksiya daxil olar. Burda bayaq dedik 4-dən 2-yə gəlir qarışıq. 2 litr azalmada isə 3 litr hidrogen reaksiyası sərf olunur. Burdan da 6 3 3 üçün 9 litr e, manşni burada 6 litr azalma deyil, 4 litr azalmadır. 10-dan 6-ya gəlir. Deyirəm burada nəsə səhv var. Demə 4-dən 2-ni ixtisar getsə vurdu 2 qalar. 2 içində x 6 litr eləyəc. Deməli ilkin qarışıqda 6 litr hidrogen varmış. İlkin qarışığın cəmi 10 litrdirsə 10 - 6 azot bütünlükdə eləyəc 4 litr. İndi azotun nə qədər reaksiya sərf olunub, nə qədər artıq qalıb, bu məsələmizin şərtinə daxil olmasa da onu da deyərəm. Amma hələ ki məsələnin bizdən istədiyini tapaq. Elkin qarışığında azotun həcm payını istəyir. Elkin qarışığı 10 litrdir. Elkin qarışıqda tapdıq ki 4 litr azot var. O deməkdir ki azotun həcm payı soruşulan böl ümmi. Bu da eləyəcək 40%. Deməli, ikinci qarışdı 40% azot olub. Yaxşı, bəzən sualı bir az çətinləşdirə bilər. Bizdən soruşa bilər, burada nə qədər azot artıq qalıb, nə qədər azot reaksiya girib. Baxın, bunları tapmaq da çox sadədir. Azalmaya görə hər şeyi tapa bilərsiz. Yəni məsələn, nə qədər azot artıq qaldığını tapmaq üçün belə bir şey edə bilərsiniz. 2 litr alınmada 2 litr amoniak reaksiya girirsə, 4 litr alınırsa daha doğrusu, 4 litr alınmada x litr amoniak alınar. Burdan tapa bilərsiz ki, 4 litr NH3 alınır. Və son qarışığa 6 litr veribsə, deməli bunun 4 litr amonyak yemişsə, 2 litri artıq qalan azotdur. Və yaxud neçə litr azot reaksiyaya girib? Bunu da necə tapa bilərsiz? 2 litr azalmada x litr e, 1 litr amonyak reaksiyaya girirsə, 4 litr azalmada x, x bərabərdir 2 litr amon azot reaksiyaya daxil olar. Yəni bunları soruşmasa da mən özüm izah elədim ki, ola bilər başqa bir suallarda, başqa bir belə deyək, bir yerdən işlədiyimiz suallarda onları soruşsun. 121-ci sual. NXO kütləsi 22 qramdır. Burda olan azotun kütləsi 14 qramdır. Deməli oksigen də olacaq 8 qram. Əgər ə, ümumi 38 qramdsa, burada 14 qram azot varsa, deməli oksigen olacaq 14 24 qram. Bəli, X + Y cəmini hesablayın. Bu suala necə eləyə bilərik? Bu ilk anlayışlarda bu tip suallar qabağımıza çıxırdı. Yəni belə eləyə bilər. N yazdıq, O yazdıq. Hə, oksigeni orada bəlli eliyib mənə. Hə, bu map sadədir. NXO1. Burda 14 qram azot varsa, 8 qram dediyoksigen var. Bu 14x-a da 16 yazırıq. Burdan bununla bu getdi 2-yə, bununla bu getdi x bərabərdir 2 n x o y verilib ikinci formula x-in artı 2 olduğunu, oksigenin y olduğunu tapdıq. E, burada da 14 qram azot var deyir, biz tapdıq 24 qram oksigen var, çünki cəmi 38 qramdır. Bura 28-ə də, bura 16 y. Getdi 2, getdi 8 1, getdi 3. y bərabərdir 3 olacaq. x y cəmi də 5 olacaq. 122-ci sual. Amonyak və hidrogendən ibarət 48 litr qaz qarışığını sulfat məhlulu ilə buraxdıqda qaz qarışığının həcmi 12 litr azalır. İlkin qaz qarışığında hidrogenin həcm payını hesablayın. Bu tip suallarda yadda saxlayın. Qaz qarışığının həcminin azalması reaksiya girən qaza görə olur. Yəni bunlar ikisi bir yerdə 48 litrdir, 12 litr azalma olubsa siz fikirləşin ki, sulfatla bunlardan hansı reaksiyaya girir. Əlbəttə amoniak reaksiyaya girir. Deməli ilkin qarışıqda 12 litr amoniak olub, 48-dən 12 də çıxsa 36 litr hidrogen olub. Hidrogen həcm payını soruşduğuma görə, soruşulan böl ümumi vur 100. Bu da 4-ə, 8-ə, 12-yə xisarlarsa 3/4 75% cavab çıxacaq. Eynisədir 123, 120 4-ə baxaq. 124, baxın, 116-ncinin reaksiyası da eynilə, onun reaksiyasıdır. Elə bax burda 124-cü bir də salamada təmasub burac. Deyir ki, amoniy koksid qarışığın 27 litri reaksiyaya tam daxil olur, azot oksid və su əmələ gəlir. İlkin qarışıqda neçə litr amoniy var? 27 litr qarışığın x litri NH3-dür. Baxın bura baxın. Hər 4 litr amoniakla 5 litr oksigen girir. Yəni cəmi 9 litr reaksiyaya girir qarışıq və bunun da 4 litr amoniakdır. Burdan da tapırıq 12 litr. Belə sadə bir tənasibdir. 125-ci suala baxırıq. 100 litr azot hidrogen qarışıq verib və 75 litr son qaz qarışığı alınır. Reaksiyadan sonra alınmış qarışıqda amoniakin həcmini litrlə hesablayın. Baxın, burada nə qədər azalma olub? 25 litr azalma olub. N2 + 3H2 2NH3 Deyirik ki 25 litr azalmada x litr amoniak alınır. Bu da bayaqlar dedik ki 4-dən 2-yə gəlir. 2 litr azalmada da 2 litr amoniak alınır. Sizə bu da cavab. X bərabərdir 25 litr olacaq. Həcmini istir, həcm faizini istə. Eyni 126-cı sual. 127-yə baxaq. Deməli, amonyak və hidrogen qarışığının xlor turusu olan məhludan keçirib, son qarışıqda 11.2 litr, yəni son olaraq 11.2 litr hidrogen qabı tərk edir. Yəni hidrogen niyə qabı tərk edir? Çünki hidrogen xlor turusunla reaksiya daxil olmur. Burada reaksiya daxil olub, qabda qalan amonyaktdır. Amonyak qabda qalır. Su e, və amonyak xlor turusu ilə reaksiya hidrogenin ilkin qarışıq dəci payını Hidrogenin həcmi 11.2 11, litrdir və həcm payı elə mol payıdır. Rahat olsun deyə onları molla işləyirik. 0.5 moldur. Biz yerə ilkin qarşılığında molun cəmi molun biləyik ki, hidrogen mol payını hesablaya bilərik. Onu da necə tapaq? Amonyakın həcmini, yəni molunu tapmalıyıq. Bəs necə tapacəyik? reaksiya girən H xlorlara görə. Biz tapmalıyıq ki, neçə mol amonyak 200 qram 36.5 faizli H xlorla ilə reaksiya girir. 200 qram 36.5 faizli 100-ə bölsək, eləyir 73 qram. Bunu da amonyak H xlorun MR-nə bölsək 2 mol eləyəcək. Deməli, 2 mol H xlorla ilə neçə mol amonyak reaksiya girər tapmalıyıq. NH3 və H, -H xlor reaksiyasından NH4 xlorumuzu alırıq birin birədir. 1 bir mol Hxlorla 1 mol amoniak reaksiyaya girər, 2 mol Hxlorla da əlbəttə ki, 1in 1ə nisbətə görə 2 mol amoniak reaksiyaya girəcək. Deməli ilkin qarışıqda 2 mol amonyak varmış. Qabı tərkiləyən hidrogenə görə 0.5 mol hidrogen var imiş. İndi hidrogenin həcm payını, yəni mol payını istəyir. Soruşulan böl ümumi. Faizlə istəyirsən, vurursan. Bu da 50% yox, 50%-nə də 20% eləyir. Cavab 20% olacaq. Bəli, növbəti bir test izahımızın sonuna gəldik. Hələlik bu qədər. Sağ olun.